İsa qayığa minərək gölü keçdi və öz şəhərinə gəldi. Yataqda yatan bir iflic adamı onun yanına gətirdi. İsa onların imanını görəndə iflic olan adama dedi: Cəsarətli ol, oğlum, günahların bağışlanır. Onda bəzi ilahiyyatçılar öz-özünə dedilər: Bu adam küfr danışır. Onların nə düşündüklərini görərək İsa dedi: Niyə ürəyinizdə pis şeylər fikirləşirsiniz? Bax, hansı daha asandır? Günahlarım bağışlandı deməkmi, yoxsa qalx yeri demək? Lakin siz bilin ki, Bəşər oğlunun yeryüzündə günahları bağışlamaq səlahiyyəti var. Və o vaxt iflicə dedi: Qalx, yatağını götür və evinə get. Xəstə qalxıb evinə getdi. Xalq bunu gördükdə qorxdu və insanlara bu cür səlahiyyət verən Allahı izzətləndirdi.